Bakı Şəhər Təhsil İdarəsi və Asan Radio təqdim edir. Mənim Məktəbim layihəsi. Altmışki nömrəli məktəb liseyin şagird və məzunları. Bu dəfə söhbət sizin məktəb haqqındadır. Məktəb Bakının Nizami rayonunda yerləşir. 1964-cü ildə inşa edilən məktəb ilk fəaliyyətinə fars təmayüllü olaraq başlayıb. 2007-2008-ci tədris ilindən texniki, humanitar və təbiət fənləri statusu alaraq məktəb liseyi adını alıb. İlin ən yaxşı məktəbi adına layiq görülüb. 2012-2013-cü tədris ilindən elektron məktəb layihəsinə qoşulub. Azərbaycan Prezidentinin sərəncamı ilə təsdiq edilmiş 2014-2016-cı illərdə Bakı və ətraf qəsəbələrin sosial-iqtisadi inkişafı dövlət proqramına əsasən məktəbdə əsaslı təmir işləri aparılıb. Birinci Qarabağ müharibəsi şəhidi Xaliq Quliyev bu məktəb liseyin məzunudur. Məktəb şəhidin adını daşıyır. Qızıl medala, prezident təqaüdünə layiq görülən məzunları var 62 nömrəli məktəb liseyin. Ali məktəblərə qəbul imtahanlarında 600-dən yuxarı nəticə göstərən məzunlarının sayı ilbəil artır. Yəqin bu məktəbi çoxları tanıdı. Mənim məktəbimdir, dedi. Sizin məktəbi də təqdim edəcəyik. Asanı dinleyin, asan öyrənin. Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim etdi. Mənim Məktəbim layihəsi.